Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ukrayna İtaliyanın Turin şəhərinin ev sahibliyi etdiyi 66-cı Avroviziya 2022 mahnı müsabiqəsinin qalibi olub. Manset az xəbər verir ki, müsabiqənin finalında 25 ölkənin Azərbaycan, Çexiya, Rumuniya, Portuqaliya, Finlandiya, İsveçrə, Fransa, Norveç, İtaliya, İspanya, Nizerland, Ukrayna, Almanya, Litva, Belçika, Yunanistan, İslandiya, Moldova, İsveç, Avstraliya, Böyük. Çıxışlar yekunlaşdıqdan sonra səs vermə başlayıb. Nəticələrə əsasən yarışın qalibi 631 səslə Ukrayna olub. Azərbaycan Ukraynaya 12 səs verib. Beynəlxalq mahnı müsabiqəsində ikinci yeri Böyük Britaniya, üçüncü yeri isə İspanya təmsilçisi tutub. Azərbaycanı bu müsabiqədə təmsil edən Nadir Rüstəmli Fadi Toblaç adlı mahnı ilə 106 xal toplayaraq 16-cı yerdə qərarlaşıb.